vəziyyətdə avtomobil idarə edən Moskvic markalı minik maşınının sürücüsü bir gündə iki qəza törədib. Moskvicin sürücüsü Ağdam istiqamətdən gələrkən rayonun Kətərparak kəndində yol kənarında dayanan Mercedes markalı avtomobili vuraraq qaçıb. Hadisə yerindən uzaqlaşarkən də Heydər Əliyev prospektinə daha bir qəza törədib. Belə ki, yenə də yol kənarında dayanan VAZ-2107 markalı minik maşınını vurub. Avtomobili vurduqdan sonra isə dairəvi yol ayrıcına girib. Şahidlərin sözlərinə görə sərxoş sürücü də xəsarət alıb. Faktla bağlı rayon polisi araşdırma aparır. Qeyd edək ki, qəzanı törədənin kimliyi hələ ki məlum deyil. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzail Səfərov, Səs TV, Bərdə.